Bu il qarımız hər tərəfli boldu və bunun məhsuldarlığa təsiri necə olacaq, onu da araşdırmışıq. Qışın oğlan çağı adlandırılan kiçik çilə nəhayət ki sərt üzünü göstərdi. Güclü qar yağdı, həm paytaxta, həm də bölgələrə. Bəs bu qar kənd təsərrüfatına necə təsir göstərəcək? Qar bizim üçün həqiqətən bərəkət olacaqmı? Mütəxəssislər bildirir ki, qış aylarında qar, yağış, bol ruzi, bərəkət deməkdir. Bir sözlə, kənd təsərrüfatı da ağ günlərini yaşayır. İqlimin fərqləri yoğun, qarın yağması, onun bir neçə gün davam etməsi torpaqda kifayət qədər nəmliyin toplanmasına imkan yaratdığında, bu payızlıq əkinlərdə vacib amillərdən biridir. Hazırda 1 milyon hektar sahədə əkilmiş payızlı taxıl əkinlərində, xüsusilə buğda, arpa sahələrində yağış və qarın yağması, torpaqda münbit mühit yaranması ilə bitkinin kollanmasına və intensiv inkişafına şərait yaradacaqdır. Mütəxəssislər qarın, taxılın, bitkilərin üzərini örtdüyünü və onu şaxtadan qoruduğunu qeyd edir. Hazırda payızlıq taxıl bitkilərindən xüsusilə arpa və buğdaya gübrə verilir. Yağan qar örtüyü bitkiləri, xüsusilə payızlıq təkin əkinlərini soyuqdan, şaxtadan qoruyur. Çoxullu bitkilər gövdələrində qışlayan həşəratları azaldır. Payızlıq taxıl bitkilərinin yarısı suvarılan ərazidə əkilsə də, qalan hissəsi dəmiyə şəraitində əkildiyindən yağışlı və qarlı günlərin bu aylarda nə qədər çox olması daha əhəmiyyətlidir. Qarın başqa bir xeyri isə ondan ibarətdir ki, quraqlıq havalarda gəmirici heyvanlar taxıl zəmilərinə çox böyük ziyan vurur. Amma şaxtalı havalarda onlar gizlənir və çıxa bilmirlər. Cəfər Talıb, Kamal Hüseynli, Space Xəbər. Qar həm də virusları yoluxucu, bu xəstəlikləri öldürür inancı var. Kəşf